Size kurbanım, sabah darvazam burada, gaz zorbası burada. 1 metre yoktu. Buradan bura bize gaz verilmiyor. Neye göre verilmiyor, sebebi nedir? Bak deyirler soti, şotla döysünüz deyir. Gerek şota sürersin. O 300 neçe manatla deyir. Ben de öyle kuvvem yoktu ki onu ben ödeyeyim. Size ben karşı edeyim, bana kömeliyim bu gazı çekmeye. Birinci Qarabağ müharibəsində hansı istiqamətlərdə döyüşmüşsünüz? Ağdərədə, Ağdamda, ondan sonra Füzulidə. Hansı istiqamətlərdə yaralanmışsınız? Ağdamda. Ağdamda. Bəli. Bu sizin əmək fəaliyyətinizdən bağlı nəsə problem yaratdı mı? Bəli. İş qüvvəmi itirmişəm. Heç bir yaramıyor da işləyə bilmirəm. Bununla bağlı sizə əhlilik dərəcəsi verildi mi yoxsa? Xeyr. Sənədlər əlimdə ola-ola yox. Baxılmıyor o sənətə. Bununla bağlı rəsmi müraciətlər eləmişsiniz? Bəli. Hansı? Bütün Bakıya yazmışıq, Qəniyyə Paşayevə yazmışıq, İlham Əliyevə yazmışıq, onun Səfər Əbiyev idi, o vaxt ona yazdı. Nə bilim, valla indi bacardığımız qədər yazdıq, heç bir adam gəlib baxmıydı. ...95-ci ildən yoldaşım yaralıdır, müharibə veteranıdır. Biz ona aid olanlardan heç birindən yararlana bilmirik. Buna əlillik dərəcəsi verilmir. Ondan sonra qazımız bir ailəm, bax bu səhətdə işığımız 600 manat nə qədər pul yazıb, biz onu imkan edib verə bilmirik. Sağ olsun o stol başında oturan o işıq idarəsində ömür uzun olsun. O bizə köməkdarlıq kimi dedi ki, xala, aydan aya 20 manat, 10 manat gücünüzlə ya çatır onu ödə. Ancaq yenə də biz onu ödəyə bilmirik, hamısı üst-üstə yığılıb. Qazımız yolun qırağından 5-10 metr içaramız yoxdur, biz o qazı çəkib istifadə edə bilmirik. Qışda hansısa qonşunun bağından gedir yoldaşım, odun yığır, onunla biz qışımızı bir təri keçinirik. Səbəb odur, deyirlər, şotda döysünüz. Şota gərək düşmək üçün də 300 neçə manat pul verəsən. Ona da mənim elə imkanım yoxdur. 80 manatla gəlin, siz mayını başa salın, görüm, 80 manatla hası ailə dolanar. Bu evdə ümumiyyətlə neçə nəfər yaşayır? Bu evdə 3 adamıq. Oğlum da həyat yoldaşımdır mənim. Oğlum da sabahları gələn ay varıb əsgər gedir. Bəs mən onu nə tər yola salayım? Mən onu hası ürəklə, dirəklə yola salayım? Və mənim yoldaşım veteran olub, vətən uğrunda belə yararlanıb, ona belə qayğı göstərilməyib. Və mən oğlumu hası ürəklə, hası qayğı ilə yollayım ki, hökumətim sağ olsun, hökumətim oğluma da belə qayğı göstərəcək. Bu qədər də olmaz. Mənim bax, işıq linası evimizin üstündən gedir. O götürüləsidir. Neçə dəfə müraciət eləmişik o işıq dairəsinə. O lina götürülmür evimizin üstündən. Bu evdə valla heç kim yaşamaz. Bizim evi bir baxasınız, görün nə gündədir. Nə hozum var, nə qazımız var, nə işığım belə bərbat halda, evim, eşiyim, hamısı bərbat halda. Aidiyyatı qurumlardan xahiş edirəm. Bizə bir köməkdarlıq əllərini uzatsınlar. Bəs ümumiyyətlə su problemimiz necə həll olunur? Su problemim Allaha and olsun, qonşunun hozuna qonşu pulundan su tökür, mən onun hozundan su gətirirəm. Mən o toyuğuma, 5 toyuğuma su verməyə, su tökməyə su tapdırıram. Gedə qonşunun hozundan mən su gətirirəm. Çünki yox dərəcəsindədir. 80 manatla mən hozumu tikim, evimi tikim, yoxsa nağayrım, yoxsa o sabah əsgəriyə yola saldığım oğluğa qulluq eləyim, hasını eləyim, qadan alayım mən. Bir xahiş edirəm. Heç neçə dəfə də demişəm, bizə nə sosial yardım düşmür. O 190 manatdan da biz yararlana bilmədik. Belə də olmaz axı. Bə bu vətən, mənim prezidentim sağ olsun. Bə veterana əliliyi, əliyə göstərdiyi qayğı budur mu? Bizə kimi kasıblar qalıb qıraqda. Kimin pulu var, kimin maşını varsa olsa yardım ona düşür. Bizə düşmür. Valla çövdən və bizə yer veriblər, pay torpağı deyilən şey var. Onu biz yararlanıb nə əkə bilirik, nə bir şey eləyə bilmirik. Heç nə, nə əkin yerim var, əkin yerimdə qonşunun bağını gedib götür və əkirik, ona mən bir damcı su tapı və əkib səpə bilmirik. Bu qədər də olmaz valla. Qolum qırıqdı o vaxtdan. Hansı şirkətə geçsən, sağlamlıq kağız deyirlər, gərək işə götürəsən, mən də yararsız, yaralıyam. Mən hansı şirkət işə götürüb, 100 manat mı, 200 manat mı, nə bilim, deyil, aylığa qol çəkmirəm, heç adam. Bu əzəhmətimdən gir, 3 bağ götürüm, 2 bağ, əkirəm, vaxtımda su tapa bilmirəm. Keçən 7 min dənə şitir vurdum, sel gəldi, yüdə apardı. Getdim kənsa bitib, bələdiyə bildirdim ki, mənim dərdimə şərik olun, ona baxılmalı. O boyda zəhmətim getdi.
O ştilə yanmıram. 10 dəfə toxa vurmağa ona yanıram. O ştil o yanmıram ona.